Salamlıqın qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tip xəbərlərinin vaxtıdır. Baxaq görək bu gün ölkəmizdə maraqlı, qeyri-adi səhiyyə xəbərləri nədən ibarətdir. Studiyada sizinlə mənəm Günel İbadəva. səvər el indi şəklinə gedirsiz. Həkim sizə deyir ki, 4 dişin mütləq çıxarılmalıdır, çox vacibdir və 4 dişinizi çıxardırsınız. Həmin bu adam, həmin o adamdır. Və sonra da məlum olur ki, səndə mə dişinizi çıxardan həkim stomatoloq yox, sadəcə olaraq təmizləcidir. Türkiyədə belə qeyri-adi bir hadisə baş verib. Gəlin detalları izləyək ki, xəbərimiz olsun. Həkimə gedəndə qarşımızdakının həqiqətən də tibb təhsili olduğunu dəqiq bilək. İstanbul sakini Hakan Yıldırım özünü diş həkimi kimi təqdim edərək 4 ön dişini çıxaran fırıldaqçının qurbanı oldu. Hər şey kəskin diş ağrısından əziyyət çəkən kişinin qəbula yazılmaq üçün stomatoloji klinikaya zəng etməsi ilə başlayıb, lakin təmizlik işçisi telefona cavab verib, özünü həkim kimi təqdim edərək görüş təyin edib. Fırıldaqçının adı Cemal Şana슬andı. Kişi təyinat üçün gələndə həkim onu qısaca müayinə edib və 4 dişinin çıxarılmasının vacibliyini bildirilib. Zərər çəkmiş reseptlə satılan dərmanları almağa cəhd edərkən fırıldaq saxçını üzə çıxarıb. Diplom olmadan belə əməliyyat apardığına görə məhkəmə onu 2 il 5 ay azadlıqdan məhrum edib. Bundan əlavə fırıldaqçı pasiyentə dəymiş zayana görə kompensasiya da ödəməlidir. Azərbaycanda intim əlaqə zamanı kişinin cinsi orqanı qırılıb və həkimə 8 saatdan sonra gedib çıxıb. Ağrılara necə dözüb bilmirəm, amma bütün tibb gündəmi hazırda bu mövzunu müzakirə edir. Siz də müzakirələrə qoşulmaq üçün şərhlərinizə əsirgəməyin. Bu arada baxış saylarımız bizi son vaxtlar xeyli məmnun edir. Məs buna görə sizə izləyicilərimizə dərin təşəkkürümü bildirirəm. STV xəbərin YouTube səhifəsində qalın. Azərbaycanda şok hadisə baş verib. İntim münasibət zamanı kişinin penisi qırılıb. Bu barədə tanınmış həkim Zəbür Bağrov sosial şəbəkə hesabında bildirib. Onun sözlərinə görə belə halda xəstə dərhal əməliyyat olunmalıdır. Həkimə gec müraciət olunduğu halda cinsi orqan amputasiya oluna bilər. Qeyd edirək ki, haqqında bəss edilən hadisə gecə saat 2-radələrində baş verib, lakin xəstə 8 saat sonra həkimə müraciət edib. Gözünüzdən qurt çıxsa nə edərsiz? Təsəvvür eləyin, bir gözündən 40, o biri gözündən 10 dənə qurt çıxardıp həkimlər. Söhbət kimdən gedir bilmək istəyirsinizsə və bu tibb tarixində və elmində qeyri-adi hadisənin detallarının fərqinə varmak istəyirsinizsə, bizi izləyin. Gözündə qaşıntı hiss edən vətəndaş bir də baxıb ki, ovcunda qurtlar var. Yunan əyaləti sakininin sol gözündən 40, sağ gözündən 10 qurt çıxarılıb. Çağırılmamış qonaqların vətəni Afrikadan olan yumru qurtların filariodi olduğu müəyyən edilib. Onlar həşəratlar tərəfindən insanlara ötürülür, lakin xəstə iddia edir ki, bu infeksiya həşəratlardan yox, itlərdən və ya xodda pişiklərdən sonra yaranıb. Çünki onları sığalladıqdan sonra gözündə belə bir problemin olduğunu qeyd edib. Hansı hallarda uşaqlarda skolyoz əməliyyata səbəb olur? Bu barədə səhiyyə televiziyasında yayımlanan canlı həkim qəbulu verilişində travmatoloq ortoped Bayram Qorchiev danışıb. Eyni zamanda həkim bizə bir çox dəyərli məsləhətlər də verib. Gəlin birlikdə həkim izləyək. Yeni yetmələrdə tez-tez qarşılaşdığımız skolyoz zaman keçdikcə əksər uşaqlarda müşahidə olunur. Skolyozun yaranma səbəbi ilə bağlı Səhiyyə televiziyasında yayımlanan canlı həkim qəbulu proqramının qonağı ortoped travmatoloq Bayram Qorchev danışıb. Skolyoz böyük bir problemdir, anadan gəlmədi, qazanılma doladır, düzgün oturmamaqdan, telefonda oynamaqdan, çox oturaqlı həyat tərzi keçirməkdən, hipodinamiyadan Yenidən zamanda yani dayaq hərəkət. Telefonla oynamaq belə skolyoz yarada bilər. Bəli, dayaq hərəkət sistemi hələ hazır olmadan çox ağır yüklərə, o cümlədən müəllimlər yanına gedirlər, çox otururlar, çox məşğul olurlar, aktiv olmurlar. Yəni bunlar da skolyoz əmələ gətirməsinə səbəb olurlar. Ona görə də bu şeylər məşqul olmaq üçün uzun müddətli gərək. Dayaq hərəkət sistemini hazırlayasən, üzməyə getsin, gimnastika olsun, ortopedik döşəkdə yatsınlar. Bu şeyləri diqqət yetirməlsən. Vitamində kalsi kifayət qədər olmalıdı ki, fəqələsunda əyilik getməsin. Proqram əsnasında Bayram Qorçev izləyicilərin suallarını da cavablandırır. Skalyozu üzgüçülüyə getməklə düzəltmək olar mı? İskalyoz düzəlmir, amma əzələ möhkəmlənməlidir, qamət yaxşı olmalıdır. Üzgüçülük bizim gördüyümüz, məsləhət gördüyümüz ən belə deyək prosedurlardan biridir. Gimnastika, üzmək, ortopedik yataqda yatmaq, düzgün oturmaq vəsairə-vəsairə. Üzmək çox yaxşıdır. Ən çox da arxa sürət üzmək. Skolyozun diaqnozu zamanında qoyulmasa, onurğa əyrilikləri irəliləyir və müalicə çətinləşir, hətta ağır xəstələrdə əməliyyata da gətirib çıxarır, deyə həkim bildirib. Cəlləbat rayonunda Qızılca xəstəliyinə yolxanların statistikası açıqlanıb və bu statistikada uşaqlar qədər böyüklər də var. Gəlin birlikdə izləyək. Cəlləbat rayonunda bu günə qədər 252 nəfər Qızılca virusuna yoluxub. Onlardan 182 nəfəri 18 yaşdan kiçik, 70 nəfəri isə 18 yaşdan böyükdür. Hazırda 55 aktiv xəstə müalicə olunur. Xəstələrdən 51 nəfəri ambulator şəraitdə, 4 nəfəri isə stasionlarda müalicə alır. Ötən gün rayon üzrə daha 4 yoluxma hadisəsi qeydə alınmıb. Təbibdən yepyeni bir xəbər var. Təcrübə tibbi yardım sahəsində insanlar üçün yeni bir xidmət yaradılır. Baxaq görək bu nə xidmətdir və ondan necə yararlanacaq. Təcili tibbi yardım çağırışlarında vahid pəncərə sistemi tətbiq olunacaq. Bunu Təbbinin İctimaiyyətlə Əlaqələr Marketinq Departamentinin rəhbəri Zamira Ədilova deyib. Onun sözlərinə görə, təcili təxirə salınmaz tibbi yardım xidmət keyfiyyətinin artırılmasında təchizatla yanaşı kadr təminatının da artırılması vacibdir. Urbanizasiya yüksək olan ərazilərdə tələbat daha çoxdur. Əlbəttə ki, çatışmazlıqlar var. Aradan qaldırılması üçün çalışırıq. Obyektiv və qeyri-obyektiv səbəblərdən gecikmələr də qeydə alınır. Faktlar aşkarlandıqda ölçü götürülür deyə Zamira Ədilova bildirdi. Təbib rəsmisi hazırda xidmətin optimallaşdırılmasının həyata keçirildiyini deyir. Bu günün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən son tibbi yeniliklərini səhiyyə kanalında izləyin. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.